Dakika oyun başladı. Azərbaycan Premier Ligasında 11-ci turun görüşlərinə start verilib. Turun açılış maçında Turan komandasını qəbul edən Qarabağ 3 cavabsız qolla qələbə qazanıb. Hesab artıq 2-ci dəqiqədə açılıb. Kvabena Ovusu hədəfi dəqiq nişan alıb. Fasilə ərəfəsində fərq artıb. Ramil Şeydayev penalti zərbəsini dəqiq yerinə yetirib. 2-ci yarının əvvəlində köhlən atlar 3-cü qolu vurublar. Bu dəfə Filip Ozoviç diqqət mərkəzinə düşüb. Bu top həm də qarşılaşmada yekun hesabı müəyyənləşdirib. Qarabağ Turan 3-0. Qalibiyyət sayəsində xallarının sayını 30-a çatdıran baş məşqçi Qurban Qurbanovun kollektivi liderliyini davam etdirir. Qələbəsiz seriyası 5 oyun təşkil edən Turan isə 12 xalla 6-cı yerdədir. Qeyd edək ki, bu komandalar noyabrın 9-unda da üz-üzə gələcəklər. Tərəflər 3-cü turdan təxirə salınan qarşılaşma çərçivəsində Tovuzda münasibətlərə aydınlıq gətirəcəklər. Son hücum əmrəsi olacaq, amma yox.